Salam, hər vaxtınız xeyirli olsun. Bugün sizə masajda belə bir mənzil təqdim edirəm. Mənzil 2 otaqlıdır, tam təmirlidir. Yerləşdiyi yer Masazır qəsəbəsidir. Hal-hazırda evin dəhlizini çəkib göstərirəm sizə, belə bir dəhlizi var. 2 otaqlı mansard tiplidir. Münasib qiymətə satılır. Qurçalı qazlıdır. Hal-hazırda binada yaşayış var. Bura evin bir otağıdır. Evin özündə görürsünüz, işıqlıdır, hündürdür. Kombi xətləri çəkilib. Kvadratı 650 manata satılır. 57 kvadratdır. 57 kvadrat, kvadratı 650 manata satılır. Tam təmirli. Burada yerləşir evin sanitar qovşağı. Burada isə evin mətbəxi yerləşir. Hal-hazırda binada mənzilin yarısından çox satılır. Burada isə yerləşir evin qonaq otağı. Otaqlar gördüyünüz kimi işıqlıdır, genişdir. Yaxşı təmir olunub. Belə bir eyvanı da var. Yerləşdiyi yer dayanacaqdan hansısa bir 50-60 metr arası olur. Bu evi kreditlə də almaq olar, 50% ödəniş edib, qalanı 24-36 aylıq kreditdə salmaq olar. Satışda başqa evlərimiz də var, zəngin qalara saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın. Hələlik bu qədər.